Kanalımız erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, ermənlər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Mayın 17-sindən 18-inə keçən gecə Azərbaycan ordusunun Kəlbəcə rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri intensiv atəşə tutulub. Yeni sabah.az xəbər verir ki, bu haqqda Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə görə Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Pasarkeçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsində yerləşən mövqelərindən müxtəlif çaplı atıcı silahlardan və plenyotlardan istifadə edərək bölmələrimizə atəş açtub. Ordumuz tərəfindən adekvat cavab tədbirləri görülüb. İranda əmlakın idarə edilməsi təşkilatının işdən çıxarılmış silahlı işçisi sözü gedən idarəyə hücum edərək digər işçiləri kirov götürüb. Axar.az xəbər verir ki, bu barədə İran agentliyi məlumat yayıyıb. Məlumata görə, polis qüvbələrinin hadisə yerinə gəlməsindən sonra silahlı atışma baş verib və nəticədə 4 nəfər öldürülüb, 5 nəfər isə yaralanıb. Kirov götürən şəxsin intihar etdiyi, bir neçə nəfərin öldüyü və yaralandığı hadisə yerinə çox sayda təcili yardım cəlb edildiyi bildirilir. Mayın 16-sında Moskvada səfərdə olan Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşüb. Xatırladaq ki, bu baş nazirin son bir ayda Moskvaya ikinci səfəridir. Paşinyan bu dəfə KTMT-nin liderlərinin görüşündə iştirak məqsədi ilə Rusiya paytaxtına gedib. Baş nazirin mətbuat xidmətinin məlumatına görə, Putin iki lider arasında həm ikitərəfli, həm də regional problemlər üzrə mütəmadi kontaktların olduğunu qeyd edib biz tırnaq qarası Qara Qabaq probleminin tənzimlənməsində fəal şəkildə və artıq üçtərəfli formatda Azərbaycandan tərəfdaşlarımızla birlikdə işi davam etdiririk deyə o deyib. Paşinyan isə Putinə deyib ki, regional təhlükəsizlik və sabitlik məsələlərini eləcə də tırnaq qarası Qara Qabaq probleminin tənzimlənməsini atətin Minsk qrupunun həmsədirliyi məsələlərini müzakirə etmək istəyir. Sizinlə müəyyən informasiyanı bölüşmək, həm də bu məsələni müzakirə etmək istəyirəm deyə baş nazir deyib. CEMT'nin yubiley samitində çıxış edən Paşinyan qurumu Azərbaycan Silahlı Qüvbələrinin Ermənistanın suveren ərazisinə müdaxiləsinə gərəkən reaksiyanı vermədiyinə görə tənqid edib. Ötən il elə bu günlərdə Azərbaycan qoşunları Ermənistanın suveren ərazisinə müdaxilə etdilər. Ermənistan KTYMT-yə müraciət etdi ki, 2010-cu il 10 dekabr tarixli KTYMT-də böhran vəziyyətlərinə reaksiya haqqında bəndə uyğun olaraq mexanizmləri işə salsın. Bu sənəd kollektiv təhlükəsizlik şurası tərəfindən təsdiqlənib. Ancaq təəssüf ki, təşkilatın Ermənistanın gözlədiyi reaksiya nə verdiyini demək olmaz. Paşinyan qrupun üzvlərini uzunmüddət bakiyə silah verməkdə ittiham edib. Nəticədə bu silahların Ermənistana, Erməni xalqına qarşı istifadə olunduğunu vurğulayıb. Paşinyanın Rusiya rəhbəri ilə apardığı müzakirələr şəhirdən Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmayıl bildirib ki, müharibədən sonra İrəvan və Moskvanın Qarabağ ətrafında apardığı siyasəti, son bir ayda isə Ermənistanda baş verən müddətsiz etiraz aksiyalarını təhlil edəndə bu qənaəyətə gəlmək olar ki, Ermənistanla Azərbaycan arasında problemlərin tezliklə bitməsi mümkün görünmür. Ermənistanda baş verən hadisələrin bütün daxili və xarici spektrlərini, Rusiyanın bölgədə apardığı geosiyasətə, Ukraynıda davam edən müharibəyə nəzər salanda açıq hiss olunur ki, gözlənilən qərarlar verilməyəcək və asan olmayacaq. Ukrayna müharibəsində tərəflərin bir-birinə zidd olan iki mövqeyi olduğu kimi Azərbaycanla Ermənistan arasında problemlərin həllinə aid baxışlar da, təkliflər də, şərtlər də fərqlik ortadadır. Ekspert vurğulayıb. İlham İsmayıl deyir ki, Azərbaycanla Ermənistan arasında müharibə 18 aydır ki, Ermənistanın məğlubiyyəti ilə başa çatıb. Müəyyən iki tərəfli və üç tərəfli razılaşmalara baxmayaraq, real sürün ortada olmaması paradoksdur. Bu 18 iərsində sülhdən uzaqlaşmaq daha çox hiss olunur, nəinki yaxınlaşmaq. İkinci Dünya müharibəsi bitən günün səhərsi kapitulyasiya aktını uduzan tərəf imza etdi. 44 günlük müharibədə məğlub olan Ermənistan hələ də iki ölkə arasında sülh müqaviləsi imzalamaqdan yayınmaqla məşğuldur. Təhlükəsizlik eksperti Paşinyanın son bəyanatlarına toxunub Dünən Moskvada keçirilən KTMT ölkələrinin sammitində Paşinyanın çıxışındakı elementlərə diqqət edəndə aydın görünür ki, Ermənistan yeni müharibəyə hazırlaşır və KTMT üzvlərini də prospektiv müharibəyə köçləyir. Paşinyanın 44 günlük müharibə dövründə KTMT-dən gileylənməyi, digər üzvləri qınamağı və gələcəkdə belə halların təkrar olunmamasına çağırış etməsi nədən xəbər verir. Gələcəkdə deyəndə Paşinyan nəyi qəsd edir? Əlbəttə, Azərbaycanla müharibəni Ermənistan hakimiyyəti revanşist silsillərlə yaşayır və Azərbaycanla müharibəyə hazırlaşdığını gizlətmir. Yalnız hakimiyyət deyil, müxalifət, media nümayəndələri, siyasi şərhçilər, Ermənistan cəmiyyətinin az olmayan müəyyən kəşmi, Xankəndi separatçı rejimi də Azərbaycanla sülh müqaviləsi bağlamağı istəmir. Azərbaycanın irəli sürdüyü beş baza prinsipinə 6 maddə ilə cavab verən rəsmi iran Azərbaycanın bu şərtləri qəbul etmədiyini hələ müharibə bitən gündən elan etdiyini bilə bilə qəsdən tırnaq qara dağlı Qarağəbəyin statusu maddəsini əlavə etməklə sülh müqaviləsindən imtina etdiyini dolayısı ilə etiraf etmiş oldu. İlham İsmayıl sual edir ki, müharibədə hərbi, siyasi, ideoloji, iqtisadi baxımdan darmadağın olmuş Ermənistan bu cür əti hardan alır? ekspert vurğulayır ki, Ermənistan siyasi rəhbərliyi hər dəfə Moskvaya çağırılandan sonra onların ritorikasında ciddi dəyişikliklik baş verir. Onun sözlərinə görə, Brüssel görüşündən sonra Moskvaya çağırılan Ermənistan xarici işlər naziri rəhbəri və baş naziri Avropa ittifaqı qarşısında söz verdikləri siyasətdən faktiki olaraq üz döndəriblər. O, əlavə edib ki, Minsk qrupu həmsədrlər nümayəndələrini Cənubi Qafqaza başqa statusa göndərmələrinə baxmayaraq, rəsmi Yerevan hələ də onların vasitəçiliyindən danışır. Cənubi Osetiyanın Rusiyaya birləşmək istəyi gündəmə düşəndən bəri Ermənistan siyasi şərhləri, separatçı rejimin liderləri bu ideyanı Qarabağda qalan ermənilərə transfer etmək üçün dəridən qabıqdan çıxırlar. Armenian Report saytı yazır və sonda Artsax üçün tarixi bir gün gələcək. O artıq gəlib. Cənubi Osetiya rəsmi olaraq Rusiyaya qoşulmağa səs verdikdən sonra rəsmi Stepanakert Artsaxın Rusiyanın tərkibinə daxil olmaq arzusunu elan etməlidir. Bəli, Dırnaq qarası artıqın Rusiyayla ümumi sərhədləri yoxdur. Amma hamımız bilirik ki, Rusiya prezidenti Vladimir Putin öz ölkəsinin sərhədlərini istədiyi zaman və istədiyi yerdə genişləndirə bilər. Bax, elə bu cür yanaşmalara görə Ukraynanın qələbəsini bütün bəşəriyyət arzulayır. Məğlubiyyətni isə Ermənistan, Suriya, Şimali Koreya kimi ölkələr. Bu gün də Moskva torpağına ayağı dəyən kimi Nikol Paşinyan Sultan başqa hər şeydən danışıb. Sülh müqaviləsinin harada imzalanmasından asılı olmayaraq, o iki tərəf arasında Ermənistan və Azərbaycan arasında imzalanmalıdır və proseslər buna doğru gedir. Bu sözləri Yeni Sabah.az açıqlamasında Milli Məclisin deputatı Arjın Ağayev deyib. Onun sözlərinə görə, əsas məqam həm Avropa, həm də Rusiya öz maraqlarını təmin etmək üçün bu proseslərdə iştirak etmək istəyindədir. Lakin biz birmənalı şəkildə bəyan etmişik ki, bu iki tərəfin arasında olacaq. Çünki ortada hər hansı bir dövlət və yaxud qurum olanda artıq onların da öz maraqları olur bunu ATİ min qrupunun həmsədirlikində eləcə də digər məsələlərdə gördük. Danışıqların harda keçirilməsindən aslı olmayaraq Azərbaycan artıq diktə edən tərəf kimi öz planlarını, maraqlarını və təşərrüfatlarını ortaya qoyub. Sadəcə ermənilər son vaxtlar status məsələsi ilə bağlı müəyyən addımlar atmağa çalışırlar, lakin bu başpudan deyil. Həm də bu məsələdə özünü əl yeri qoymağa çalışır. Bu problem deyil. Artıq delimitasiya və demarkasiya ilə bağlı komissiyanın tərkibi açıqlandı. Eləcə də mərhələli şəkildə sülh müqaviləsinin imzalanmasına gedəcəyik. Arzuğaev vurğulayıb ki, sülh müqaviləsinin istər Moskvada, istərsə də Bruseldə imzalanmasının Azərbaycan üçün heç bir fərqi yoxdur. Hətta Rusiyanın danışıqlarda iştiraki texniki bir məsələ idi. Çünki o xəritələr məsələsini ortaya qoymuşdu. Eyni zamanda unutmaq lazımdır ki, NATO ilə Rusiyanın sərhədi məhz Türkiyə-Ermənistan sərhəddidir. Bu istiqamətdə Qərbinin də təbii ki, öz maraqları var. Bu nəqliyyat dəhlizlərinin açılması eyni zamanda Azərbaycanın enerji təhlükəsizliyi məsələsidir. Sülh müqaviləsinin sərədi imzalanması ehtimalına gəlincə, bu artıq protokol məsələsidir. Hansı şəraitdə və harada imzalanmasına dair hələ bir neçə mərhələ var. Əsas delimitasiya və demarkasiyadır. Daha sonra isə ərazi bütövlüyünün tanınması. Bundan sonra artıq sülh müqaviləsinin imzalanmasına doğru gediləcək. Əlbəttə, alternativ yol bitdikdən sonra Rusiya sülh məramlıları Laçın ərazisində mövcud olan hərbi infrastrukturlarını yeni çəkilən dəhlizə köçürəcəklər. Bu sözləri Yeni Sabah.az açıqlamasında ehtiyatlı olan Mayor Ədalət Bildiyev deyib. Hərbi analitikin sözlərinə görə Ermənistanla sərhəddən Sabuq tərəfindən eləcə də Sus kəndindən keçən köhnə dəhliz Azərbaycanə təhvil veriləcək. Bunun üstünlükləri ondan ibarətdir ki, ilk növbədə Azərbaycan Ermənistanla olan sərhədlərini bərpa etmək imkanı qazanacaq. İkincisi, Laçın rayonu və bu dəhliz ərazisində yerləşən kəndlərin yenidən bərpası üçün imkanlar əldə edəcəyik. O cümlədən Laçın rayonunun mərkəzində Azərbaycan bayrağı dalğalanacaq. Bundan başqa Azərbaycanın maşın karavanları Rusiya sülh məramlarının müşayiəti olmadan bu yolda sərbəst hərəkət edəcək. Bir sözlə, təkcə Laçınla Şuşa yox, həm də Laçınla Kəlbəcər arasındakı şimal istiqamətindəki yolumuz açılmış olacaq. Hazırda Laçına Kəlbəcərdən keçməklə daha uzun marşrutla hərəkət edirik. Sülh məramlar. Oradan çıxdıqdan sonra sərhəd boyu dairəvi yol mənəviyyəsiz işləyəcək. Bu yolun tikintisi isə orada mövcud olan hərbi infrastrukturumuzun inşaf etdirilməsinə, orada yerləşən qoşunlarımızın təminat və təchizatında mühüm addımlar atmağa imkan verəcək. Elə olan halda Laçın şəhərinin Azərbaycana təhvil verilməsi artıq şərtdir və bununla hərbi strateji qazanclar əldə edəcəyik. Mən yeni çəkilən yolun keçdiyi ərazilərə də baxmışam. Laçın kəndlərinin yaxınlığından keçsə də, onların heç bir kənd ərazilərindən keçmir. Əgər indiki yol Laçın rayonunun daxilindən Şuşaya qədər keçirdisə, yeni yol tamamilə dağlıq ərazilərdən uzanacaq və heç bir yaşayış məntəqəsinə toxunmayacaq deyə müsahibimiz fikirlərini yekunlaşdırıb.